Birinci növbədə deyim ki, bazar günü və yaxud da axşam saat 10-dan sonra Asparking istifadəsi pulsuzdur. Yəni, dayanma durma ilə bağlı, haradasa parking, avtomobilinizi qanuna icazə verilən yerdə park edirsinizsə, hər hansı bir ödəniş tələb olunmur. Saat 10-dan sonra kimsə bu parkoşçuklar gəlib ödəniş tələb edirsə, bu qanunsuzdur. Ümumiyyətlə, Asparking əməkdaşları da pul tələb edirsə, bu da qanunsuzdur. Nağd ödəniş yığışılıb SMS vasitəsilə və yaxud da mobil tətbiq vasitəsilə Asparkingə ödəniş edirik. Burada SMS-in hər hansı bir faydasını görmürəm. SMS-dən istifadəni yavaş-yavaş ümumiyyətlə dəyişmək lazımdır. Mobil tətbiq daha faydalıdır. Çünki SMS vasitəsilə xidmətdən istifadə edəndə Baxsel və NAR abunəçilərindən 10 qəpik xidmət haqqı tutur. Azərsel hər hansı bir ödəniş tutmur. Amma mobil tətbiq internetiniz varsa hər yerdə sizə köməkçi ola bilər. İnzibati Xətalar Məcəlləsinin 346-1-ci maddəsinə görə dayıma durma qaydasının pozulması 20 manat məbləğində cərimə ilə nəticələnir. Və yaxud da səhər saat 7-dən axşam saat 10-a kimi ödəniş məsələsi qüvvədədir. Axşam 10-dan səhər saat 7-yə qədər isə heç bir ödəniş tələb olunmur. Bazar günləri isə ümumiyyətlə 24 saat pulsuzdur. Sual çıxır ki, biz bu saatlarda da SMS göndərməliyikmi və yaxud da mobil tətbiqdə istifadə açıb göstərməliyikmi? Ayna tərəfindən bu suala cavab verildi, ehtiyac yoxdur. Yəni, saat 10-dan sonra avtomobilinizi saxlayıb, rahat şəkildə ərazini tərk edə bilərsiniz. Saxlamayıb tərk etdikdə, ödəniş etmədən ərazini tərk etməklə bağlı 20 manat cərimə nəzərdə tutulur. Əlillərlə bağlı mövzudan danışdıq. Mən bir daha təkrar edirəm, sabah bizim aynada iclasımız var, orada da deyəcəm. Əlillərin yeri ilə bağlı yalnız yerə, asfalt üzərinə hər hansı bir işarənin çəkilməsi sürücülərə problem yaradır. Çünki çox vaxt onu görmək olmur ki, yerdə hər hansı bir belə deyək də, şəkildir, nəticə bir xətti var. Bunu görmək mümkün deyil. Deyək ki, qarlı havada digər maniyələrlə üzəri örtüləndə ümumiyyətlə bilinməyəcək. Biz təkib edirik ki, hansısa bir lövhə ilə fərqləndirilsin, adam artıq parklanma yerinə daxil olanda kənardan görsün ki, bura əlillər üçün nəzərdə tutulan yerdir. Yəni, sürücülər üçün aydın şərait yaratmaq lazımdır. Deməli, bu məsələdən danışdıq və ötən həftə bir, ötən canlı yayımımızda iki gün əvvəl bir dostumuz yazmışdı ki, haradasa parking svetofor işləmir, biz onu yönləndirmişdik Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzinə. Üzeyir Hacıbəyli Bülbülün kəsişməsində svetofor qarşı tərəfdə açılmır, yazmışdı izləyicimiz. Ona dərhal köməklik göstərdik. Sağ olsun ki, ərazidə olan hər hansı bir problemi bizlərlə bölüşdü və biz də onu aidiyyəti üzrə yönləndirdik ki, tədbir görülsün. Yol hərəkət qaydalarından bağlı suallarınız olsa, biz cavablandırmağa hazırıq. Dayanma durma və parklanma qaydalarından bağlı cərimələrdə fərqli yanaşmalar var. 346-cı maddədə konkret olaraq göstərilir ki, 346-1-ci maddənin tələbini pozmaq 20 manatdır. Yəni, siz nişan qoyulan yerdə maşınınızı saxlamışsınız. Bu halda sizə 20 manat cərimə tətbiq edilir. Keçirik digər variantlara. Ümumi istifadədə olan nəqliyyat vasitələrinin dayanacaq meydançasında və yaxud da 5.12-5.13 yol nişanlarından 15 metrdən az yaxınlıqda. Yəni, avtobus dayanacağında bu avtobus işarəsi varsa və yaxud da yerdə zigzag xvari hərəkət effekti varsa, deməli orada 40 manat cərimə nəzərdə tutulur. Avtobusların isə sərnişinləri mindirib düşürmək üçün dayanacaqdan kənarda dayanması 100 manat cərimə ilə nəticələnir. Yan qoşqusu olmayan motosikletlər, mopedlər, velosipedlər və kiçik elektrik nəqliyyat vasitələri istisna olmaqla digər nəqliyyat vasitələrinin, yəni avtomobillərin belə deyək də, yolun hərəkət hissəsinin kənarında ikinci və sonrakı cərgələrdə, ikinci, üçüncü, dördüncü cərgə yaradan sürücülərimiz var, təəssüf. Onların cəzası isə artıq 80 manat 2 baldır. Sualımız var, Bədəlov yazır, şəhərin hər yeri brokkadır, necə olacaq bu işin axırı? Axırı ciddi tədbir görməsələr yaxşı olmayacaq, amma ciddi tədbirlər görülsə vəziyyətdən çıxış yolu mümkündür. Məhv olmuş ümidlər. Usarda bir prospektdə 5 dənə tramplin, 2 dənə svetofor qoyun. Bu nə qoyun? Qoyub.
Qoyunu yazı baxıb. Bu nə dərəcədə düzdür. Tramplin ümumiyyətlə Azərbaycanda qanunvericilikdə yoxdur. Amma olması vacibdir. Mən hesab edirəm ki, Rusiyada, Gürcüstanda olan qanunvericilikdə belə bir maddə var. Yol hərəkəti təhlükəsizliyinin digər elementləri. Bu tramplin də ora aiddir. Çünki tramplin artıq bəzi nöqtələrdə vacibdir, lazımdır. Sürətin azaldılması üçün. Xüsusən hesab edirəm ki, yaşayış məntəqələrində, piyada keçidlərinin yaxınlığında bu süni maneələr qoyulmalıdır. Qoyulsa artıq piyada keçidlərində, yəni zebralarda, piyadaların avtomobillə vurulmasının qarşısını ala bilərik. Çünki sürücü artıq məcburən sürəti azaltmış olacaq. Ciddi tədbir nəyə nəzərdə tutursunuz, nə etmək lazımdır? İctimai nəqliyyatı inkişaf etdirmək lazımdır. İndi 27-28 metro stansiyası var, amma Bakı şəhərinə 60-a yaxın stansiya lazımdır. Elektrik qatarlarının şaxələndirilməsi, hörümçək doğru kimi şaxələnməlidir. Ətrafda, Bakı ətrafında artıq nəqliyyat o cür tənzimləməlidir ki, Bakı kəndlərinə belə deyək də, insanlar elektrik qatarları ilə rahat hərəkət edə bilsinlər. Tramvaylar yaradılmalıdır, avtobusların sayı artmalıdır. Hal-hazırda 2100-dən bir az artıq avtobus var, amma Bakı şəhərinə 2800 avtobus tələb olunur. Bölgələr inkişaf etməlidir. Mən bunu dəfələrlə deyirəm. Azərbaycanda neçə il ard-arda regionların sosial-iqtisadi inkişafı proqramı icra olunub. Bu proqram necə icra olunubsa, bütün rayonlar Bakıdadır. Yəni, bölgələri inkişaf etdirmək lazımdır ki, insanların Bakıya axını, Bakıya ümid yeri kimi baxışı dəyişsin. Mən şəxsi maşınımla 10 saniyəlik dayanıb adam düşürmək üçün, cərimə olmamaq üçün harada düşürüm adamı? Bəli, qanunda belə bir istisnalar yoxdur, amma bəzi yerlərdə hətta bir dəqiqəyə qədər nəzərə alırlar, bəzi yerlərdə. Ona görə dəqiq deyə bilmərəm ki, alacaqlar, almayacaqlar. Ona görə risk etmək olmaz. İndi 100 metr o tərəfə, 100 metr bu tərəfə haradasa bir uyğun yer tapıb, orada dayanmaq lazımdır. Ayaz Zəngilan yazır. Salam İlmətdin bəy, 20-ci sahədə badamlarda qədər yol bərbat haldadır. Niyə asfalt çəkmədilər? Bəli. Aspetrola qədər çəkdilər ki, COP29-un qonaqları gəlib oradan keçəcək, onlar üçün yaxşı şərait olsun. Qalan o kələkötür yolları tərk etdilər, getdilər, çox təəssüf. İsmail Instagramdan yazıb, İsmail, Azərbaycan Respublikası desibellə bağlı yol hərəkəti haqqında hansı beynəlxalq standartı qəbul edib? Azərbaycanın özünün elə sovet dövründən qalma bir standartı var. Biz 85 desibel götürürdük, yol polisi haradasa bir sənət tapıb, biz də düzü onu görməmişik, 74 desibeli hal-hazırda üstün tutur, ona görə diqqətli olmaq lazımdır. Amma bunun bir standartını müəyyənləşdirmək daha faydalı olar, vacibdir. Bu aralar mən hesab edirəm ki, parlament səviyyəsində bu məsələni biz də qaldıracaq. Təşəkkür edirəm, İsmail də bu mövzunu bizim diqqətimizə çatdırdı. Yusif Nəsibov yazır, salam, taksi tapa bilmir, yollarda qalmışıq. Bəli, taksilərlə bağlı vəziyyət heç də ürəkaçan deyil, amma Azərbaycanda da artıq qanunun bərqərar olması lazım idi və bu qanunu tətbiq etdilər. İndi 35 min civarında taksi mövcuddur və get-gedə də artır. Mən hesab edirəm ki, bir il ərzində təxminən bir 40 min civarında taksi oturuşmuş bir formada işləyəcək. Avtobuslarında sayı paralel artmaqla. Metro nə vaxt artacaq Allah bilir. Bizdə metronun tikintisinə başlayırlar 3 ildən sonra. Güzvəla ilə təhvil verirlər. Bildiyim qədərilə bu yaxınlarda bəzi metro tikintilərini də işini dayandırıblar, təəssüf olsun. Teymur Ağayev soruşur, salam Xocalı prospektinin sonunu bir zəhmət çəkib işıqlandırın. 3 gündür yeni nişanlanma xətti çəkilir. Xocalı prospektində yəni köhnə xəttləri kəsdilər, o bütöv xətti bir nöqtə bir xəttini kəsdilər və əvvəlki qaydada yalnız sağ zolaq parklanma üçün nəzərdə tutulub və solda iki zolaq ümumi istifadədə olan bir yoldur, yəni bütün nəqliyyat vasitələri hərəkət edir. Sağı veriblər velosiped zolağı, yəni hələlik vəziyyət budur. Bolt Uber getsəydi canımız qutarardı. Hər halda Bolt Uber'in getməyindən bir fayda olmayacaq, çünki yerli şirkətlərimiz ona rəqib ola bilmədilər. Yəni onların qurduğu sistemi, mükəmməl bir sistemi qura bilmirlər. Problem odur. Yəni, yerli şirkətlərimiz bunu qursalar, əlbəttə, dövlətimiz də dəstək olar, onlar inkişaf edərlər. Amma ayaqlaşa bilmədilər. Taksinin qiymətini qaldırın. Nə? Hər şeyin qiyməti qalxıb taksidən başqa.
taksidə qiymət artımı baş verib, istifadə edənlər hamısı deyir ki, əvvəlki qiymət deyil. Düzdür, arada yenə də şirkətlər müştəriləri cəlb etmək üçün oyun oynayır, amma bu məsələ də tənzimlənəcək. Tənzimlənəcək. Yəni, mən düşünürəm ki, adiyyatı qurumlar taksidə yuxarı həddi və yaxud da kilometrə görə qiyməti müəyyənləşdirməlidir. Çünki artıq insanlar gelir 30 min manat verir, maşın alır, amma 3 manata sərnişin daşıyır, bu da düz gəlmir. İndi sərnişinlərin mövqeyindən baxanda deyirlər, bahadır, amma taksi dünyanın heç bir yerində baha olmayıb. Yəni, ən azından qardaş Türkiyəyə gedirik, taksinin vəziyyətini, qiymətini görürük. Gürcüstana budur, bura qonşumuzdur, gedirik, görürük. İranda biraz fərqlidir, amma orada da yəni, bizdən ucuz deyil. Rusiyada eyni vəziyyətdir. Bax belə. Cavid Əliyev, salam, yük maşınlarının yük yerində polka yığmaq qanunidir. Konstruksiya dəyişikliyi sayılır. Adı yük maşınıdırsa, yük daşımaq üçün müəyyən konstruksiya işləri görmək olar. Amma bunun üçün problem yaşamamaq üçün siz baş dövlət yol polisi idarəsində texniki şöbəyə müraciət edin ki, mən avtomobildə bu işləri görmək istəyirəm. Rəsmi qaydada, ərizə ilə müraciət edin, qoyun sizə rəsmi cavab versin. Siz sözlə gedib deyəndə düz gəlmir də, onlar da sizə başqa cür cavab verir. Siz də onu xoş qəbul eləmirsiniz. Deyin, mənə rəsmi cavab ver, mən bilim görüm sən hansı qanunda, hansı maddəyə istinad elədin. Bəs bu boyda pulu niyə ödəyirdik, sənət topladıq, bizə də şərait yaranmalıdır, bir ayda 220 manat cərmə. Eldar, tamamilə haqlısınız, mən sizi başa düşürəm. Mən də sizin tərəfinizdəyəm və tam səmimi şəkildə deyirəm ki, taksilər üçün normal şərait yaradılmalıdır. İndi Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi müəyyən yerlərdə taksi duracaqları yaradır. Xüsusən bu Tbilisi prospekti və digər ərazilərdə eyni zamanda parklanma yerləri də yaradılır. Amma taksilərin avtobus zolaqlarında hərəkətini biz təşəbbüs olaraq irəli sürmüşük ki, onlara icazə verilməlidir. Ancaq bayaq qeyd elədim, 35 min taksi var, bunun cəmi 14-15 mini sizin dediyiniz kimi bütün sənədləri qaydasında fəaliyyət göstərir. 20 mini yenə bax, qanunsuz fəaliyyətdir. Sadəcə maşının ili təzədir deyə ayna hələlik dinmir, danışmır. İndi müəyyən bir zaman keçir, yəqin ki, ilin sonuna qədər bu məsələlərin üzərinə bir də qayıdacaqlar ki, gəlin, imtihan verin, bu 15 min adam əziyyət çəkdi, bu boyda sənəd topladı, siz onlardan nə artıq deyirsiniz, nə əskik deyirsiniz. Gəlin, siz də bu sənədləri toplayın, sağlamlıq araşı və digərlərini gətirin, ondan sonra işləyin. Bax, bu qayda bu formada tətbiq ediləcək. Gürcüstandan alınan beynəlxalq sözcü vəzqəsi ilə Azərbaycanda yəni müvəqqəti qeydiyyata düşürsünüzsə və yaxud da daimi qeydiyyata düşürsünüzsə, bu sürücü vəsiqəsi ilə bir ay avtomobil idarə edə bilirsiniz. Amma belə qonaq kimi gəlmişsiniz, 3 ay buradasınız, 2 ay buradasınız, heç bir problem yoxdur, bunu dəyişməyə də gərək yoxdur. Bir ay müddətində siz asan xidmətə yaxınlaşırsınız, sizə Azərbaycan Milli Sürücü vəsiqəsi verilir, öz vəsiqəniz də qaytarılır, özünüzdə saxlayırsınız, öz ölkənizdə gedəndə də orada onu idarə edirsiniz. Başqa sual qaldı mı? Raul, polis maşınları zolaqlı zəbt ediblər və cərmələnmirlər. Polis maşınları operativ nəqliyyat vasitələrdir. Onların da yol hərəkəti qaydalarını pozmağa icazələri var. Amma yəni xüsusi sarışan işıqları və xüsusi səks siqnallarını istifadə edərək bunu edə bilərlər və yaxud da vacib tədbirlər zamanı onlar bu zolağa girmək zorunda qalırlar. Afiq Əliyev, salam, COP29-a görə şəxsi nəqliyyat vasitəsini şəhərdə idarə etmək üçün xüsusi icazə lazımdır. Afiq, hələlik hər hansı bir icazə məsələsi yoxdur. Yaxın günlərdə yəqin ki, baş nazir tərəfindən bununla bağlı hansısa bir qərar imzalanacaq. O qərara uyğun da, belə deyək də, addım atılacaq. Hələlik, yəni, heç bir qərar yoxdur, heç kim heç nə deyə bilməz. COP29 ilə bağlı avtobus zolaqları çəkilib, amma COP loqoları var. Ayna da açıqlama verdi ki, noyabrın birinə qədər həmin zolaqlara bütün nəqliyyat vasitələri girə bilər. Başqa hər hansı bir tapşırıq və qərar yoxdur, ona görə mən də sizə əlavə bir məlumat verə bilməyəcəm. U40, salam aleykum. Nərman Nərmanov heykəlinin yanında üzü aşağı tərəf düz sağ zolağa getmək olar. Olar, həmin o COP29 zolağıdır. Tamamilə rahat şəkildə hərəkət edə bilərsiniz. Ayın birinə qədər, noyabrın birinə qədər. 90 gün qonaq qismində qalıram. Gürcü vəsiqəsi ilə 90 gün sürə bilərəm. Seymur, olar. Bəli, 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 olar. Yəni, burada daimi və müvəqqəti qeydiyyata düşmürsünüzsə, bax, bu sözə diqqət edirin. Və yaxud da yol hərəkəti haqqında qanunun 35-1 maddəsini açın, oxuyun, tam sizə aydın olacaq. Salam, maşının yan və arxa şüşəsin
100% görünüş plyonkası vurmaq olar mı? Olar. Arxa qapılara və arxa yan şüşələrə, arxa şüşələrə, tam arxa alan şüşəsinə, yəni arxa patres deyirik ona. Amid Ağazadə var. Salam, hər vaxtınız xeyir olsun. Sükanın dəyişməyinə görə cərimə var mı? Xeyr, hər hansı bir cərimə yoxdur, amma qeydiyyata aldırırsınız da bunu. Amma ancaq bu maşınları mən tövsiyə etmirəm, çox bərbad olurlar. Yəni o perikritika deyirik, sükanı sağdan sola keçən maşınlar. Çox təhlükəlidir, bunu mən tövsiyə etməzdim. Eduard yazıb ki, Əliyar Əliyev küçəsi modern məktəb bütün şəhəri iflic günə salır, bütün gedişi bağlayırlar. Bəli, bu modern məktəb deyil, təkcə bu Landau School, nə bilim nə, özəl məktəblər var, hamısı da imkanlı adamların uşaqlarıdır. Bir uşağın arxasında bir də görürsünüz, iki maşın gəlir. Bax, belə biabırsa hərəkətlərə yol verirlər. Ona görə də belə vəziyyət yaranır. Ərazidə yol polisi xidmət aparır, zəhmət çəksinlər, bir tədbir görsünlər. Şəxsən mən də Bayıl qəsəbəsində bu Landau School-un ucubatından tamam alternativ bir yol var idi. Svetofor xahiş elədik, məsələ qaldırdıq, gətirib ora svetofor qoydurduq ki, cəmaat heç olmasa oradan şəhərə çıxa bilsin bu su idman sarayı tərəfə. Yəni bu Landau School adamları aldatdı, dedi ki, tələbələr, burada şagirdlər hamısı məktəbli avtobusu ilə gedib gələcək və birdən də məlum oldu ki, hamısı nazirlərin, deputatların balalarıdır, vəzifəli şəxslərin balalarıdır, imkanlı adamların balalarıdır. Bunların hamısının maşını var, sürücü tutub, sürücüyə deyir, xeyir ola, axşama kimi burada boş bekar oturursan, gedir uşağı apar, məktəbə gətir. Məktəbli avtobuslarını Landau School yox elədi. Yəni, məlum oldu ki, ora heç minən yoxdur. Çünki minməz də, deputat deyir, mənim nəvəm, balam, niyə? Avtobusa minsin. Bu, onların aləmində əskiklikdir. Amma məsələn, Avropada bir mədəniyyətdir. Yəni, bizim Avropa ilə fərqimiz hələlik budur, Eduard qardaş. Təəssüf, bilirəm, o modern də bir bəladır. Sonra bu Ziya Bünyadov prospektində də biri var. O da problem yaradır, özəl məktəblər. Avropa məktəbi var, bu Badamdar tərəfdə. O da hər gün tıxaca səbəb olur. Eduard yazır ki, yol polisləri həmin vaxt oradan keçmirlər. Orada yaşayanlarsınızsa yığışın müraciət edin, 102 xidmətinə zəng vurun, dövlət yol polisinə ərizə yazın, sakinlər adından. Mütləq gələcəklər. Mən bunu sizə əminliklə deyirəm. Ya da bizə də yazın, biz də oranı işıqlandıraq. Amma bir video, foto, sıxlıq vaxtı olanda çəkin, göndərin. Biz də onu Avtosferiya saytında işıqlandırarıq. Ondan sonra gələcəklər. Dərslərin 15 gün iyun ayına keçməyinə pullu məktəblər səbəb oldu. Bilməyənlər bilsin, Vasiyə deyir. Maraqlı məlumatdır, mənim üçün də maraqlı oldu. Salam, mənim 2 illik müvəqqəti qeydiyyatım var. Sürücü vəsiqəm 1 illik verdilər. Niyə bilmədim? Sizin başqa ölkədən aldığınız sürücü vəsiqəsi varsa, həmin vəsiqənin müddəti bitənə qədər verilməlidir. Bu bir illik məsələsini mən qanunda görməmişəm. Ola bilsin, Daxili İşlər Nazirliyi daxili bir qərar qəbul edib bilmirəm, amma qanunda belə bir şey yoxdur. Müraciət edin, yenə də alın. Amma biz o məsələni qaldırdıq ki, bu adamlar yəni hər il vəsiqə dəyişirsə, hər il 30 manat verməli deyil. Yəni tutaq ki, Azərbaycan vətəndaşıdır, amma Gürcüstan qeydiyyatıdır və yaxud da Rusiya, Ukrayna və s. İndi mən məsəl üçün 10 illiyə 30 manat verib alıram. Bu adam gəlir hər il 30 manat verib alır. Və yaxud da əlillər üçün, sağlamlığı məhdud olan insanlar üçün. Onlar yəni, sağlamlıq araşı gətirməklə 2 ildən bir və yaxud da 1 ildən bir sürücü vəsiqəsini dəyişirlər. Hər dəyişəndə də 30 manat ödəyirlər. Yaxşı, bu necə olur? Sağlam adamlara 10 ildən bir, əlillərə və yaxud da 70 yaşında tamam 70 şəxslərə 2 ildən bir 30 manat. Bizdə səfərə mənəmizdə qiymət də qalxıb, olub 40 manat. Bax belə. Dostlar, biz parklanma ilə bağlı məlumatları yekunlaşdıraq. Deməli, yan qoşusu olmayanlardan danışdıq. Yol hərəkəti haqqında qanunla müəyyən edilmiş hallar istinad olmaqla nəqliyyat vasitələrinin hərəkət hissələrinin kəsişməsində, yəni yol ayrıcında və kəsişən hərəkət hissəsinin kənarından 5 metr az yaxınlıqda dayanma və durmaya görə 40 manat və 2 bal. Bunu da biləsiniz. Yəni 5 metr qalmış məsələsini nəzərə alın. Piyada keçidindən 5 metr qalmış məsafəni gözləyin. Əslində bunun bir mahiyyəti var da, yəni siz gəlirsiniz harasa dönməyə, baxırsınız ki, lap tinin ucunda bir maşın dayanır və sizin dönmə bucağınızı kəsir. İndi gəlib o adamı çəksən şəkilin, ictimailəşdirsən, deyəcək ki, nə olub, dünya dağılmır. Öncə sual verirsən ki, qardaş, sənə görə mən həyətə girə bilmirəm. Və yaxud da digər küçəyə dönə bilmirəm. Dönürəm, maşınım sürtüləcək. Yəni, sən indi öz aləmində belə yanaşırsan, belə küçə jargonlarından dəstəyirsən, nə olub, ala, dünya dağılmayacaq. Dağılır da, niyə dağılmır ki? Sənin kimilərə görə dünya dağılır. Ona görə
bu 5 metr məsafəsinin bir fəlsəfəsi var. Məsələn, piyada keçidində. İnsanlar, belə deyək də, piyadanın sürücü görməsi üçün məsafə olmalıdır ki, piyada yola çıxır. Piyada tam maşının önündən yola çıxanda artıq yaxınlaşan nəqliyyat vasitəsi onu görmür. Kimi də dindirsən deyir, 5 dəqiqə çıxıram. Bu qardaş, 5 dəqiqə burada 10 nəfər maşın vurub öldürə bilər. Ona görə bu məsələlərə diqqətlə yanaşmaq lazımdır. Velosiped və kiçik elektrik nəqliyyat vasitələri istisna olmaqla digər nəqliyyat vasitələrinin velosiped yollarında dayanmasına və durmasına görə. Baxın, bu da 100 manatdır. Avtobus zolaqlarına girmək 100 manatdır. 2 bal da var üstündə. Nizamlama vasitələrində başqa göstəriş nəzərdə tutulmayıbsa, nəqliyyat vasitələrinin səkilərdə dayanmasına və durmasına görə. Yəni, səkidə parklanma əslində, yəni yol hərəkət haqqında qanunla nişanlar vasitəsilə göstərilə bilər ki, yəni siz səkiyə paralel və yaxud da perpendikulyar və yaxud da maşının arxa hissəsi səkinin üzərində olmalıdır, ön hissəsi səkinin üzərində olmalıdır. Bunlar yoxdursa, deməli səkidə parklanma 60 manat cərimə deməkdir. Bu xətaları da törədən şəxslər nəzərə alsınlar ki, gün ərzində təkrar cərimələnə bilməzlər. Yəni bu cəza gün ərzində sizə yəni həmin yerdə bir dəfə yazıla bilər. Yoxsa siz deyək ki, Alı Mustafayev küçəsində saxlayıb bu qaydanı pozmuşsunuz, sonra getmişsiniz Sumbayıtdə bu qaydanı pozursunuz, amma bunun ona dəxli yoxdur. Orada cərimə yazacaqlar. Belə qanunlarla bağlı çoxlu məsələlər var. SMS vasitəsilə parklanma müddətinin başladılmasına və yaxud da digər məsələlərə görə əlavə ödəniş. Deyək ki, siz parklanmanı durdurdunuz, asfaltinqdə ödənişi dayandırdınız. Sizin 10 dəqiqə vaxtınız var ki, ərazini tərk edəsiniz. 10 dəqiqədən sonra tərk edirsinizsə, siz artıq əlavə ödəniş etmədən ərazini tərk etmiş sürücü sayılırsınız və barənizdə 20 manat cərimə tətbiq olunur. Bunları da bilsəniz, yaxşı olar. Suallardan da yenə cavablandıraq, sonra dostlarımız şikayət edirlər ki, cavab vermədi. 160 nömrəli məktəbdə pazdır, Vasiya yazır. Bəli, bu da Azadlıq prospektində, o köhnə dərman qarşısında. Orada da imkanların balaları çoxdur, ona görə elədi. Amma kamerada başların üstündə də cəzalar yazılır, onu da biləsiz. Axşam olanda zolaqlara AA, AZ, PA, PM, AP nömrəli maşınlar üşütüyür. Onlar da avtobusdur. Onlar operativ nəqliyyat vasitəsidir, əzizim. Bax, elə bunları özün qeyd edirsən, yəni sual xətrinə sual yazmağın bir əhəmiyyəti yoxdur. Yəni, bunlar operativ nəqliyyat vasitəsidir. Mərkəzi məlumat sistemində də göstərilir. İndi zərurətdən girir, zərurətdən girmir, o başqa məsələdir. Amma yəni, bunlar operativ nəqliyyat vasitəsidir. Biz də gedib soruşa bilmirik. Deyək ki, prezident aparatın maşından necə soruşaq ki, siz zərurətdən gedirsiniz, yoxsa yox? Deyəcək, bəli, vacib töb tapşırıq var, onun icrası ilə məşğulam. PM maşınlara gedib necə deyə bilərsən ki, belədir. Təhlükəsizliyi ilə bağlı tədbir görür. AP-dir, polis maşınıdır. Bəlkə narkotiklə bağlı əməliyyata gedirəm. Sən hardan bilirsən, o hara gedir? Yəni, saxlayıb bir-bir soruşa bilərsən ki, qardaş, hara gedirsən, niyə girmirsən zolağa? Yəni, bu operativ nəqliyyat vasitəsidir. Yəni, bütün ölkələrdə bu var. Oqa 211 yazır. İlk 15 dəqiqə nə dediniz? Mən indi qoşuldum. Hə, parklama ilə bağlı ilk 15 dəqiqə də pulsuzdur. Amma bu, yerüstü parklanma yerlərinə aiddir. Yeraltı parkinglərə bunun heç bir əhəmiyyəti yoxdur. İndi bəzi parklanma yerlərində, xüsusən bu Təzəpir məscidinin yanında, sonra 5 mərtəbə dairəsində əvvəllər icazə verilirdi. Yəni, sadəcə bir insani münasibət göstərirdilər. Amma bəzi sürücülər gəlir 5 mərtəbə dairəsindən düşəndə, dönür o Təzəpir məscidinin yanındakı parkingin içinə, buradan girir, oradan çıxır başqa küçəyə, yəni yol kimi istifadə edir. Bir neçə dəfə də qəza olub, başqa avtomobillərə zərər dəyib. Ona görə bunu bağladılar. 5 mərtəbədə də eyni şeydir. Yəni, təsəvvür edin, tıxac olur. Adam ağıllıdır da. Tez girir parkingə və bir də baxsız gəldi buradan, azdıramanın yanından çıxdı. Bu düzgün deyil də. Yəni, bax, bu parklama yerlərini belə istifadə edirsiniz, sonra da qanunun sərt üzünü göstərirlər. Ona görə yol hərəkət haqqında qanunun 53-cü maddəsini qoydular qabaqlarına. Baxdılar ki, burada yeraltı parklanmaya hər hansı bir güzəş yoxdur. Yalnız yerüstü parklanma yerlərində, bəli, 15 dəqiqə pulsuzdur, amma hər bir halda biz sistemi aktiv eləməliyik, SMS-i göndərməliyik ki, qeydə alınsın. Yəni, 15 dəqiqə pulsuzdur deyib, indi gəlirəm, sizə cərimə yazılacaq. Ona görə mütləq qeydiyyatdan keçmək lazımdır. Gəlib avtomobilə oturanda da 12 dəqiqə, 13 dəqiqə istifadə eləmişsiniz. Dayandır düyməsini basandan sonra onsuz da, yəni sizdən heç bir ödəniş çıxmır və qeydə alınır ki, bu avtomobil 15 dəqiqəni ötmədi.
Belə 160 nömrəli məktəbin qabağında hamısı nömrəni gizlədib dayanır. Bu da qayda pozuntusudur. Yəni xüsusi hallarda bunun üzərinə örtük çəkirlərsə 800-500 manatdan 800 manata qədər cərməsi var. Və belə şeylər göründə də çəkib bizə göndərin. Yəni bir vətəndaş mövqeyi göstərin, çəkin, bizə göndərin. Biz ondan bir məşğul olarıq. Və sizin vasitənizlə də mən səslənirəm. Təbii ki, bizi aidiyyəti qurumlarının nümayəndələri də izləyir və baxırlar. Yəqin ki, orada bir tədbir görərlər. Mövlud Nurullayev yazdı ki, 100 manat cərimə gəlib avtobus zolağına görə, ancaq protokol nömrəsi yox, indirim yox, kimə gedib, kimə gəlib, ad yox. Siz şikayət edin. dp.gov.az saytına onlayn qaydada da yazanda bilərsiniz, yaza bilərsiniz. Vasya, örtük çəkmirlər. Bəs nə ilə bağlayırlar üstünə, Vasya qardaş? Vasya, qanun cadı edənlər avtobus zolağında rahat gedəcək, tıxaçda qalan bədbəxt olacaq. Yox, qanun icad edənlərin də böyük əksəriyyəti elə tıxacda qalır. Çünki inanmıram ki, hansısa deputatın gündəlik 4 dəfə, 5 dəfə 100 manatlıq cərmiyə və ya üzərinə də 2 bal gələndə 2 də bala dözümü olsun. Dərdimiz bilirsiniz nədir? Dərdimiz odur ki, qabaqca tıxacda hamı qalırdı, amma indi qanun icad edənlər qalmır. Başa düşdüm. Siz əmin olun ki, onların hamısına cərimə gəlir. Siz sadəcə onu görmürsünüz də. İndi yol polisi gəlib bu MMX sistemini açıb sizə belə göstərəsi deyir ki, baxın, hamıya cərimə yazıram. Yəni siz əmin olun ki, onlara cərimə gəlir. Əməliyyat maşınıdırsa, xüsusi tapşırıq yerinə yetirirsə, operativ nəqliyyat vasitəsidirsə, bu istisna. Amma digərləri kimsə belə, nə bilim, genələ gəlir, rahat belə saymaz yana şəkildə zolağa girir. Əmin olun ki, onun cəriməsi gəlir. Yəni, siz bilmirsiniz, mən bilirəm də, yəni, mən görürəm bunun cərməsini gəlir. Yəni, bizim saytımızda gün ərzində nə qədər ictimai qınaq məqsədi ilə avtomobilin görüntüsü yayılır. Hamısı bir-bir cərmələnir və yaxud da biz burada yayırıq, bir saatdan sonra idarədən zəng vururlar ki, həmin ərəfədə bizim kamerada onu qeyd alıb, artıq cərməsi yazılıb. Ona görə bu belədir, cərməsiz qalmır, narahat olmayın. Nədir, U40 yazır. Salam, sarı ışıqda keçdim, polis cərimə yazdı, bu düzdür. Sarı ışıq da hərəkəti qadağan edir əslində. Sadəcə biz də tövsiyə edirik ki, və qanunun özü də bu formada yanaşır məsələyə ki, yəni sürət məsələsini nəzərə almaq lazımdır. Yəni adam 60 sürətlə gəlir və sarı qəflətən yandı. Bu 60 sürətdə tormoz versə, bu avtomatik bir 30 metr sürüşəcək qalır. Ona görə bunun tormozlanmasındansa hərəkəti davam etdirməsi daha məqsədə uyğundur. Amma da indi adam da var, gəlir, belə deyək də, saymaz yana şəkildə normal sürət var, istəsə dayana bilər, amma sarı yandı, qırmızıya keçən moment keçir, hərəkəti davam etdirir. Siz hər halda şikayət edin, sürət məsələsində baxsınlar və müəyyən adımlar ata bilərlər. Ancaq bilirəm ki, bir mənalı şəkildə qanunun o maddəsini qoyacaqlar ortalığa ki, bax, burada yazıb ki, sarı hərəkəti qadağan edir, amma hansı hallarda qadağan edir? Sarıda hərəkət etməyib, dayanan elə maşın var ki, arxadan gəlib vururlar. Sürücü də bilir ki, onu vuracaqlar. Ona görə hərəkəti davam etdirmək zorundadır. Və nəzərə almaq lazım ki, sarı yanında da, onsuz da yol ayrıcı boş olur. Əgər sağdakı, soldakı o ağıllılar var, svetoforun son saniyəsi yanmamış özünü soxur yolun ortasına. Onlar imkan versələr, heç bir problem olmur. Döngədən çıxıb avtobus zolağına girib, sonra sola çıxmaq görə cərimə gələ bilər. Döngədən çıxıb avtobus zolağına girib. 40-40 xət varsa girə bilərsiniz bəli. 40-40 xət varsa. Məsəl üçün deyək ki, Afiyyədən Cəlilov küçəsindən Yusuf Səfərova dönürsünüz. Orada görürsünüz, bir 10 metr 40-40 xət verib ki, o avtobus zolağına gedib sola artıq Yusuf Səfərov küçəsində öz zolağımıza qayıda bilərik. Rövşən yazır, rəhmət olsun, qaynar nömrəni təkrar edin. 070-335-1559. Salam, Tural yazıb. Sürməyə davernusum var, yanımdakı sürücülük hüququ olan şəxs sürə bilər, yoxsa general lazımdır. Xeyr, Tural, yəni sizin sürmək, həmin avtomobili idarə etmək hüququnuz varsa, artıq sürücülük vəsiqənizdə varsa, sürmək hüququ olan digər şəxs siz yanında ola-ola avtomobili idarə edə bilər. Yəni siz o həmin avtomobildə olmaq şərti ilə. Bax, bu belədir. İnstagramda da var sual.
Uqa 211 yazım. Əlim Gəncə şəhərində səkilərdə olan şinamontaj işləri, polka qoyub meyvə tərəvəz satanlar, hətta stol qoyub çay satanlara kim məşğul olmalıdır? Gəncə şəhər polis idarəsi məşğul olmalıdır, əziz qardaşım. Onları da çəkib bizə göndərərsiniz. Telefon nömrələrimizi bayaqdan səsləndirirəm. Hə, Şahin, təəssüf ki, düz deyirsiniz. Canlı yayımlarda bəzən belə olur. Amma biz sonra videonu paylaşırıq, YouTube'a yerləşdiririk ki, daha çox insan izləsin. Düz deyirsiniz, marifləndirmə işi gedir. İndi burada bir qız oturub orasını burasını açıq qoysaydı, siz demişsən, 1-200 min adam izləyərdi. Təşəkkür edirəm məsələyə obyektiv yanaşdığınıza görə. Təəssüf, bu da bizim bəlamızdır, amma biz yorulmuruq. Ruhdan düşmürük, təbliğat işlərini davam etdiririk. Ümid edirik ki, get-gedə çox yaxşı nəticələr əldə edə biləcəyik. Anar Mustafayev soruşur ki, motosürənlərə niyə icazə vermirlər avtobus zolağına girməyə? Biz bunun da tərəfdarıyıq, çünki yollar elə bölünüb ki, hamıya ayrıca bir yol qoymaq olmur. Mən hesab edirəm ki, velosiped zolaqlarında mopedlər və motorlar da hərəkət etməlidir, velosiped və skuterdə. Yəni, 4 nəqliyyat növünü bir yerə yönləndirək. İctimai nəqliyyat, avtobus bir zolağa, operativ nəqliyyat vasitələri, polis maşınları da ora keçəcək. Heç olmasa digər zolaqlarda da digər sürücülər rahat hərəkət edə bilsin. Yəni, hər adam üçün bir zolaq yarada bilmərik ki, indi bugün gedib təcili yardım da təbibin rəhbərliyinə sual verirlər ki, təcili yardım üçün ayrıca zolaq yarada bilərik. Yəni, jurnalist gedir, sual verir də, bir avırçılıq da, qardaş. Yaradıblar da, yəni avtobus zolağı elə təcili yardımın da hərəkət üçün nəzərdə tutulub. Belə absurd-absurd suallar verirlər. Bir abırçılıqdır da, yəni belə çıxır ki, iki qapılı maşınlar üçün ayrı zolaq yaradaq, dörd qapılılar üçün ayrı, nə bilim, lüku olan maşınlar üçün bir başqa zolaq. Yəni, olmaz da, indi bu zolaq yaradılıbsa, motorlar da orada hərəkət eləsin. Əslində, yəni Türkiyədə mən bu təcrübəni görmüşəm, var, zolaqlarda hərəkət eləyirlər. İki ay olub avtobus zolağını dayandım, müştərim düşdü, polis gəlib cərimə yazdı mənə 100 manat 2 bal. Bu bir abırçılıqdır da, qardaş, bu avtobus zolaqlarında taksi sürücüləri görürəm, artıq ikinci cərgədə saxlayırlar müştərini mindirib düşürmək üçün. Bu çox belə bir abırçı bir vəziyyətdir. Təhlükəlidir, axırda gözləyirlər ki, kimisə maşın vurub öldürsün, başlığı da belə qoysun ki, saytlar, taksidən düşən müştərini maşın vurub öldürdü. Hə, ondan sonra deyəcəklər ki, yox, gəlin taksilərə icazə verək, girsin zolaqda müştərini mindirsin, düşürsün. Biz gözləyirik, kimsə ölməlidir, kimsə başına ağır iş gəlməlidir, ondan sonra icazə verməliyik. Belə olar. Olmaz, bu düzgün yanaşma deyil. Çingiz soruşur ki, avtobus öz yolundan çıxıb o biri yola sürürsə, bu cərimə deyil. Cərimə olmalıdır. Biz də tələb edirik ki, buna da cərimə olsun ki, sürücülər etiraz edir. Niyə cərimə olmalıdır? Çünki nəqliyyat vasitələrini bu zolaqla idarə etmək icazəsi verilib onlara. O da o zolaqla hərəkət eləməlidir. İnzibat Xətalı Məcəlləsinin 327.1-ci maddəsini tam olaraq onlara aid etmək olar 40 manat cərimədir. Nəqliyyat vasitəsini yolun hərəkət hissəsində düzgün yerləşdirməməyə görə bu bəndi o sürücülərə tətbiq etmək olar. Yəni, əlavə qanun qəbul etməyə də mən bir ehtiyac görmürəm. Çingizin sualına cavab olaraq dedim bunu. Bəli, 40 etməlisiniz, çünki yəni, bu xəta artıq törədilib. Hələ ki, icazə yoxdur, biz bu məsələni hələ indi-indi qaldırırıq ki, bir irəlləyiş olsun. İndi baxaq görək, nə bax icazə verəcəklər. Qardaş, taksiyə icazə verilməlidir, biz 300 manat xərc çəkib buraxılış kartı almışıq. Düz deyirsiniz, sizin bu qədər üzərinizə tələb qoyulub, amma şərait yaratmır, sonra da deyirik ki, taksi inkişaf edəcək. Nə bax inkişaf edəcək və necə inkişaf edəcək? O sualın cavabı şəxsən mənə də maraqlıdır. Rafail Hacı Məmmədov yazır. Salam, zəhmət olmasa hökumət dairəsinə baxış keçirin. Sulutəpə və Müşqabat istiqamətindən gələnlərin ardı arası kəsilmir ki, dairəni keçəsən. Üstünlük dairəyə verilsə, məncə yaxşıdır. Hə, düzdür. Mən oradan çox istifadə edirəm. Bu yaxınlarda yenə gedəcəm. Mən biraz toyuq cüzə həvəskarıyam. Gedirəm oradan toyuqlara yem alıram, cüzələrə yem alıram, dərman filan.
Ona görə o sulh hökuməli dairəsini tez-tez keçirəm. Gedəcəm ora, baxaram. Ola bilsin, mən getdiyim vaxtlarda görmürəm o tıxacı. Amma yəqin ki, müəyyən zamanlarda indi Rafael yazır. Yəqin ki, o orada yaşayandır. O problemi daha qabarıq görür. Mən o üçüncü tağımın komandiri ilə də görüşməliyəm. Ondan da soruşaram. Görüm, nə edirik? Jetur, gələcəyə toxunmağı sevənlər üçün.